buluşsunlar. Akşam sahip olsun. Nefe gördüğümüz atalarda devlet desteğinden onun kurumlardan esasında kaçmazdan Abdülba kardeşimiz için hazırladı. Aparatlar sırf gaz yumurtası için hazırladı. Ablam hansı? Gaz yumurtasını, gaz nedeniyle tam avtomatikdir. Nəmləndirmək sistemi, soyutma sistemi, çevirmə sistemi, hər bir şeyi tam avtomatik sistemə gəlir. Gördüyünüz üçün siqnalizasiya sistemi var burada. Temperaturda, nəmlikdə hər hansı bir problem yaranarsa siqnalizasiya sistemi avtomatik işə düşür. Birazdan Abdulla qardaşı gələcək tərəfi götürməyə qədər. Bir də internetdə bəzi aparatları gördük ki, bizim işlərimizi götürüb qoruya bilməz. Satışa çıxardırlar bizim adımızdan. Və əslində bir tərəfdən fəxr edəcəyik ki, biz nəticələrimizi görə bilər, ona görə də bunu problem olmağa çalışırlar. Və tədbir olaraq biz formalaşdırma sistemini keçdik artıq. Gördüyünüz kimi burada aparatın buraxılışı, modeli, seriya nömrəsi. Seriya nömrəsində də istənilən aparatın hansı müştəridə olduğunu asanlıqla biz bilə bilirik ki, bu hansı müştəriyə aid olan aparatdır. Önləyici tədbir almışıq. İnşallah ki, bundan sonra bizim adımızdan istifadə etdiyimiz aparatları satmaq istəyirik. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirəm.